Salam dostlar, bugün sizlere növbəti pul qazandıran bir sayt təqdim edəcəm. Belə, saytımızın adı timebox.com saytıdır. Bu saytda biz müxtəlif tapşırıqlar yerinə yetirməklə pul qazanacaq. Belə, əvvəlcə qeydiyyat barədə danışaq. Aşağıda göstərdiyim qeydiyyat linkindən daxil olanda belə bir səhifə açılacaq. Burada ya Facebook-dan daxil ola bilərsiniz və yaxud da ki, sign up tıklayıb, yəni qeydiyyatdan keçə bilərsiniz. Tıklayırsınız sign up'ı və növbəti burada xana açılır. Burası email adresinizi, şifrənizi və yenidən eyni şifrəni bura yazıb. Burada robot olmamağımızı təsdiqləyib sign up now vururuq və qeydiyyatdan keçirik. Qeydiyyatdan keçəndən sonra məsləhət görürəm ki, həmişə Gmail-dən istifadə edəsiniz. Göstərdiyiniz Gmail ünvana məktub gələcək. Yəni məktubu daxil olub sadəcə emailinizi təsdiqləyirsiniz və öz akkauntunuza daxil olursunuz. Akkauntunuza daxil olundan sonra əziz dostlar burada setting bölməsi var. Bura daxil olub orada öz bildiyimdə adınız, familiyanız, nə bilim, doğum tarixiniz, ünvan və s. qeyd edib yadda saxlayırsınız. İlk öncə hesab edək ki, həmin işləri tamamladınız və ilk öncə belə bir səhifə açılır. Burada pul qazanmaq üçün əvvəlcə burada insanlar nə qədər pul qazanır onu göstərmişsə. Burada liderə daxil olsanız, onu da deyim ki, göstərdiyim linkdən daxil olsanız, əziz dostlar, yəni göstərdiyim linkdən daxil olub qeydiyyatdan keçsəniz, siz əlavə olaraq 1 dollar da hədiyyə almış olacaqsınız. Gördüyünüz kimi bu insanlar bu gün hələ gün yeni başlayıb. Bu insan artıq 3,7 dollar, 3,29 dollar və s. Günün sonu daxil olsanız, baxsanız artıq bu insan hardasa 50 dollara yaxın qazanmış olacaq. Dediyim kimi, əgər aktiv iştirakçısınızsa, yəni hər gün daxil olsanız, təbii ki, daha çox qazanacaqsınız. Və burada da, əziz dostlar, gördüyünüz kimi, bu insan qazandığından əlavə, yəni kim daha çox gün ərzində pul qazanırsa, ona əlavə olaraq da bonuslar verilir. Yəni bu da saytda daha marağın daha çox olması üçündür. Belə, bizi maraqlandırır pul qazanmaq barədə. Burada earn bölməsi var. Bura daxil olursunuz, tıklayırsınız. Gördüyünüz kimi, burada bir çox bölmələr var. Birinci bölmədə əsasən surveylər. Bu surveylərin demək olar ki, əksəriyyəti bildiyim Azərbaycanda işləmir. Yəni yaxşı pul verirlər bu surveylər. Gördüyünüz kimi, yəni bir neçəsinə daxil olum. Gördüyünüz kimi 0,87. Yəni bunu eləyə bilsəniz, təbii ki, daha çox qazanacaqsınız. Əgər eləyə bilməsiniz, mən şəxsən bir neçəsinə daxil oldum, eləyə bilmədim. Sadəcə surveydir, ad, familiya və s. soruşulur. Yəni bunları mən daxil oldum, eləyə bilmədim. Bəlkə siz eləyə bilərsiniz. Və əsasən burada content bölməsi var. Oradan daha çox gəlir, daha tez tapşırıqları yerinə yetirmək olur. Mən artıq bir neçəsini etdiyimi görə burada tapşırıq azdır. Burada bəzən 0,6 sent də 1,6 dollar da belə deyim də tapşırıqlar olur. İlk öncə tapşırıqlar çox olacaq və siz daha sonra azalacaq və siz daha çox bu saytdan istifadə etdiyiniz üçün sayt daha sonra sizə yəni baxacaq ki, bir insan bu saytdan daha çox istifadə edir. Yəni sayta belə deyim də xeyri daha çoxdur. Ona görə daha çox tapşırıqlar, daha benim bu artıq 1 olmayacaq, 2 olacaq burada, 3 olacaq, 4 olacaq və bu qayda üzrə yəni saytdan daha çox istifadə etdiyiniz üçün sizə daha çox reklam və daha çox gəlirli reklamlar verəcək ki, siz daha çox qazanasınız. Belə, burada qazanmaq üçün sadəcə view-ə tıklayırıq. If you write anything on your computer, you need to get Grammarly. I write pretty much all day, Ha, every sayt day, açılır və Grammarly 5 makes my writing saniyə müddəti keçəndən better. sonra artıq like pul balansımıza yaxşı. Grammar errors, spelling errors, and even helps me find the right Gördüyünüz words to kimi, use burada artıq so sözlə gəlir ki, pul hesabımıza yaxşı. Buranı bağlayırıq artıq və səhifəmizi bir daha yeniləyək. Aha, gördüyünüz kimi, bayaq 72 idi, burada 73 oldu. Dediyim kimi burada reklamlar çox olur. Daha sonra əziz dostlar burada tutaq ki, elə olur ki, əgər pul məbləği çoxdursa, bayaq mən 0-dan 1000-də 1 dollara baxdım. Əgər 0-dan 1000-də 6 olsa, təbii ki, bir bazı 60 saniyə deyir, bax, nə bilim, 70 saniyə bax və s. bax. Yəni təbii ki, məbləğ böyük olduqca daha çox saytda qalmağımızı tələb edir. Daha sonra slide show var. Slide show-ya daxil olur. Slide show nədir? Burada mən hamısını göstərməyəcəm, sadəcə başa salmaq üçün göstərim. Burada deyir ki 7 dənə səhifəyə baxacaq və 7 səhifəyə baxdığımız üçün bizə bu qədər pulu verəcək. View-ə tıklayırıq burada əziz dostlar. Ha, belə bir səhifə açılır. Təbii ki reklamlar açılacaq bu səhifədə. Yəni, reklam bağlayırıq və düşürük aşağı. Gördüyünüz kimi və next tıklayırıq.
Və bu qayda ilə burada yazılmışdı 7 dənəsinə. Bax, yəni siz özünüz 7-sinə baxarsınız. Dediyim ki, burada da bəzən belə deyim də daha çox belə deyim 6 sıfırdan 1006 dollarlıq, nə bilim sıfırdan elə olur 1 sentli tapşırıqlar olur. Təbii ki, onda da 7 səhifəyə yazmayacaq. Bax, yazacaq ki, nə bilim 25 səhifəyə bax, nə bilim 30 səhifəyə bax və s. Bunu da bağlayaq. Və düşürsün aşağı və növbəti saniyəni gözləyir. Saniyənin tamamında keçirsin növbəti saniyə. Artıq 7 səhifənin tamamında özü artıq səhifəni bağlayacaq və burada göstərəcək ki, sizə bura ses belirliyində siqnal verəcək ki, artıq pul hesabınıza yatdı. Neyse, mən bağlayayım hamısını etməyək ki, video uzun alınmasın. Və daha sonra burada Jungle Survey var. Bura daxil olursunuz. Burada View Surveys var. Buranı tıklayırsınız. Və burada gördüyünüz kimi mobil və tablet üçünlər var və desktop üçün. Əgər siz mobillə daxil olmuşsunuzsa, mobilə aid olan, yəni mobil tablet yazılan offerə tıklayırsınız. Yox, əgər siz gördüyünüz kimi burada hətta 1 sentdən çox da mobillə və yaxud da ki tabletlə daxil olsanız 1 sentdən çox da tapşırıqlar var. Mən kompüterə daxil olduğum üçün indi desktop bölməsi var. Oranı tıklayıram. Bu dollar yazılır. Bu yaşıl üzərinə tıklayırsınız. Və burada sadə bir belə deyim də sorğudur da, yəni sadə bir sorğudur. Tutaq ki, burada nəsə yazır və yaxud düz və yaxud da səhv olmasını vurursunuz. Burada hər tapşırığın dəyərində bilinir bu şkala var. Bu şkala dolmalıdır. Şkala dolandan sonra o göstərilən buradakı məbləğ sizin balansınıza yatır. Burada true və yaxud da bunu oxuyursunuz, fərqi yoxdur. Nə olursa, yəni fərqi də ki, true-ya tıklayaq və düşürsüz aşağı. Və next tıklayırsınız. Və gördüyünüz kimi artıq 2,5% doldu və bu qayda ilə təxminən 2,5%-dən görə təxminən 40 dənə sual cavab verəndən sonra fərqi yoxdur, birini seçirsiniz və yəni düşürsüz aşağı, next-i tıklayırsınız. Və bu qayda ilə dediyim kimi bəzi olsa bu şkala 100% olanda artıq pul hesabınıza yatmış olur. Bunu da başa saldım. Yəni buradan da çıx, özünüz tamamlayarsınız. Mən indi tamamlamayayım ki, video uzun alınmasın. TikTok bölməsi var. Mən bu bölmədən istifadə etməmişəm. Siz əgər TikTok səhifəniz varsa daxil olub istifadə edə bilərsiniz. Instagram bölməsi var. Bu belə deyim də bu açılacaq hələ ki, yəni yazılıb ki, hazırlanır. Video bölməsi var. Video bölməsində nədir? Misal üçün burada deyir watch, yəni baxmaq. 60 saniyə bu videoya baxmaqla bizim balansımıza bu qədər pul oturacaq. Və watch bölməsini tıklayırıq. Click here to watch a video. Aha, 60 saniyə baxandan sonra dostlar bu videonu bağlayırıq və balansımıza bu qədər pul yatmış olur. Yəni artıq buranı da bağlayaq. Ehtiyac yoxdur, yəni ki, baxıb videonu uzatmayaq. Refer bölməsi var. Refer bölməsində nədir? Bu linkinizi əziz dostlar, yəni siz gördüyünüz kimi hətta WhatsApp-da da paylaşa bilərsiniz, nə bilim Facebook-da da paylaşa bilərsiniz. Bu göstərilən linki dostlarınıza paylaşın ki, dostlarınız da daxil olsun, belə deyim də onlar da qazansınlar. Siz də bunun müqabilinə görə siz də qazanacaqsınız. Burada 5 səviyyəli referal bölməsi var. Yəni dostunuz kimsə dəvət eləyirsə, ondan da qazanırsınız və bu qayda ilə 5 nərdivan 5 pilləsi üzrə, yəni 5 dərəcə dərinliyi üzrə gətirilən referallardan siz qazanırsınız. Ola bilər ki, sizin tutaq ki, tanıdığınız yaxşı bir tutaq ki, da bir video bloger var, nə bilim ya bu işlərlə məşğul olan insan var. Ona təklif eləyə bilərsiniz ki, bax belə bir sayt var, bu cür qazanmaq olur. Həmin insanda bilirsiniz ki, çoxlu referal yığa bilir. Həmin insanda çoxlu referal yığar. Yəni siz sadəcə bir insana dəvət edirsiniz, həm o qazanır, o kimlərsə dəvət edir qazanır, həm də onun qazandığı insanlardan da siz müəyyən faiz əldə edirsiniz. Belə, bu sadəcə linkinizdir, yəni referal linkinizdir paylaşmaq üçün. Zaten offerval var, burada tapşırıqlar var, gördüyünüz kimi əksəriyyəti Android üçündür. Müxtəlif gördüyünüz kimi burada tapşırıqlar həddindən çoxdur, daxil olub özünüz də baxa bilərsiniz. Bəzi tapşırıqlar var, yerinə yetirmək olur, bəziləri var, yerinə yetirmək olmur. Survey time var, nə bilim, burada yazıb, misal üçün bu iqranı deyir oyuna 3,6 sent verir. Yəni, çox yaxşı bir göstəricidir bunlar. Düzdür, bunları yoxlamamışam, siz özünüz yoxlayarsınız. Task var, task-a daxil olaq. Gəlin, açılsın. Burada mən bir dənə tapşırıqı yerinə yetirmişəm, sadəcə bu
Figure 8 dashboard var. Nə, bəlkə də oxunuşunu düzgün demədim. Bura daxil olacaqsınız. Bura əvvəlcə qeyddən keçmək lazımdır. Qeyddən keçəcəksiniz, sign in vuracaqsınız, orada tapşırıq olmalıdır. Həmin tapşırığı yerinə yetirsəniz, gördüyünüz kimi yazıb ki, 0.170 TB bu qədər dollara bərabərdir. Daha sonra rol bölməsi var. Rol nə üçündür? Səhv eləmirəmsə, 10 dənə tapşırığı yerinə yetirdikdən sonra aktiv olur. Bura rol bölməsi sadəcə bu rolu tıklayırsınız. Məndə indi verməyəcək, çünki mən bu gün 10 dənə tapşırıq yerinə yetirdim. Fərqi yoxdur, tapşırıqlar nə bilim 5 saniyəlik də tapşırıqlı ola bilər, 1 dəqiqəlik də fərqi yoxdur. 10 dənə tapşırığı yerinə yetirəndən sonra siz artıq bu, yəni hər gündə bir dəfə olur bu. Gündə əgər 10 dənə tapşırığı yerinə yetirmişsinizsə, artıq siz daxil olub həmin gün bu rol bölməsindən istifadə, yəni rol vurursunuz, bu fırlanır. Hansı rəqəm sizə düşsə, həmin intervaldakı rəqəmlərə uyğun siz pul qazanacaqsınız. Gördüyünüz kimi burada 0-dan 1002 sent dollardan 100 dollara kimi qazanmaq olur. Burada məsəl üçün görürük ki, 10 sent qazananlar var, nə bilim 1 dollar qazananlar var. Gəncə aşağı görək. Əksəriyyəti 10 sent qazanır, yaxud da sentin 10da 1-ə qədər, yəni 100də 1 sent falan qazanır. Aha, belə, yəni ki, bu bölməni də başa düşdünüz. Keçək, bu AliExpress bölməsi var. AliExpress bölməsi sadəcə bir cashback servisdir. Ya bu özünüz alırsınız və yaxud da ki, burada link var. Linki götürürsünüz, dostlarınıza paylaşırsınız. Əgər sizin göstərdiyiniz linkdən dostlarınız daxil bağış-veriş etsə, siz bunun müqabilində faiz qazanırsınız. Belə, keçək növbəti bölməyə, captcha bölməsi var. Captcha bölməsində nədir? Burada göstərir ki, əziz dostlar, 20 dənə captchanı yerinə yetirəndən sonra bizə 2 sent verəcək. Bu captchanı da eləmək bir bağlıca çətin deyil, yəni fərqli bir captchadır. Bəlkə də qarşınıza çıxıb, mən ilk olaraq burada qarşıma çıxdı. Yəni, buranı tıklayırsınız, yəni robot olmamamızı təsdiqləmək üçün. Gördüyünüz kimi, bu captchanı keçmək üçün, gördüyünüz kimi, qaydalar var. Burada deyir ki, yalnız kvadratın içi. Gördüyünüz kimi, burada kvadratın çölü olmaz. Burada göstərir ki, yaşılma. Yəni, yalnız kvadratın için seçməliyik. Yəni, kvadratın çölü də olmaz. Bunu belində kursor gətirəndə artıq görürsünüz, hər şey yaxınlaşır. Yəni, komputera gözümüzü, başımızı komputerin içə soxmağa ehtiyacı yoxdur. Yəni, burada özü göstərir ki, böyüdücü var. Yalnız için seçirik biz. Yəni, tıkladıq. Daha sonra növbəti hissəyə tıklayırıq. Və növbəti hissəyə və dediyim kimi, nə kvadratın içinə girdik, nə də ki, çölünə çıxırıq. Sərhədləri boyunca tıkladıq və provert var. Tıklayırıq ki, yəni yoxlasın. Düzgün yetirdiyimiz üçün, əziz dostlar, və submit-i tıklayırıq buradan. Artıq mən bir dənə captchanı yerinə yetirdim. Bunu hər gün 20 captchanı yerinə yetirəndə, yəni gün ərzində, biz 2 sent qazanırıq. Yəni 2 sent qazanmaq üçün 20 captchanı yerinə yetirmək lazımdır. Düzdür, siz istəsəniz bu prosesi davam da etdirə bilərsiniz. Çünki burada gördüyünüz kimi bu insan artıq 1017 captcha yerinə yetirib. Yəni həqiqətən bu insan bekar adamdır, kimdirsə. Və bu da nəyə görə eləyir? Gündə tutaq ki 24 saat ərzində burada ilk 30 yer olmalıdır. Daha çoxdur. İlk 50 yerə, əziz dostlar, gördüyünüz kimi 50 yer insanlara, yəni ilk 50-liyə daha gün ərzində daha çox captcha yerinə yetirən insan əlavə olaraq 1 dollar da verir. Yəni siz də əgər vaxtınız varsa oturun daha çox captcha yerinə yetirin. Dediyim kimi bu əlavə 20 captchadan əlavə etdiyiniz captchalara görə sizə pul verməyəcək. Sadəcə siz burada öz 50-liyə düşmək üçün daha çox captcha yerinə yetirin ki, əlavə olaraq 1 dollar da qazanasınız. Belə. Bu barədə danışdıq. Daha sonra switch backs-dir, nədir o var burada. Burada daxil olaq. Burada gündəlik, nə bilim deyir, ta ki, bir gün daxil olsanız 100 o biletdir, nədir, ondan verir sizə. Daha sonra hər dəfə hər tapşırıq etdiyiniz üçün əlavə olaraq bir bilet verir. Və referal gətirdiyiniz üçün əlavə olaraq 200 bilet verir və s. Və burada da səhv eləmirəmsə, bu ya aylıq ya da həftəlikdir. Gəlin daxil olaq, burada yerinə yetirən insanlar var. Gördüyünüz kimi 11-29. Bu dünən bu yerinə yetirən insanlar bu biletlərdən hədiyə qazanırlar. Siz də əgər buradakı gördüyünüz kimi bu insan sadəcə 781 bilet yığmaqla 250 dollar qazanıb. Bu dünən qazananlardır bunlar. Məsəl üçün, bu insanın 3957 bileti var, amma bu sadəcə 10 dollar qazanıb. Dedim ki, bu biletlərdir, bu bilet ilk 30
yerə, yəni ki 5 gördüyünüz kimi 250 dollardan 5 dollara kimi hədiyyə verilir. Təbii ki, bu da bəxtdən asılıdır. Bu ayın 29, 11, 22, yəni bu həftəlikdir. Həftə ərzində bir dəfə, gördüyünüz kimi, həftə ərzində bir dəfə yerinə yetirilir. Gördüyünüz kimi, əvvəlki tarixdə bu insan 3298 bileti var idi, 250 dollar qazanıb. Gəlin, bundan əvvəlki həftəyə baxaq görək. Gördüyünüz kimi, ayın 11-i, 15-i oynanılıb və 63765 bileti olub bir insan və 250 dollar qazanıb. Yəni qazananlar çoxdur burada. Dediyim kimi, yəni bu tapşırıqları yerinə yetirdikcə siz də görəcəksiniz burada biletləriniz artır. Belə dostlar, yəqin ki heç bir sualınız olmaz. Dediyim kimi aşağıda qeydiyyat linki yerləşdirəcəm. Həmin linkdən daxil olub qeydiyyatdan keçin. Yəni lider bölməsinə bir daha daxil olaq. Aha, yəni burada da gündəlik kim nə qədər yerinə yetirir, hansı tapşırıqlar daha çox yerinə yetirilir və s. Yəni kim nə qədər qazanır və dediyim kimi günün sonunda əgər daxil olsanız, baxsanız bura, görəcəksiniz ki, bu insanların pulu daha çox artıb, yəni bu insanlar daha çox pul qazanıblar. Dediyim bu earn bölməsinə daxil olursunuz. Əsasən bu content bölməsi var, digər bölmələrdən qazanmaq olur. Bu survey bölməsindən mən qazan, dediyim kimi qazana bilmədim. Aha, gündəlik bu səhifələri yeniləyin. Yəni tutaq ki, bu gün daxil oldunuz. 1-2-3 saatdan sonra yenidən daxil olun, görəcəksiniz tapşırıqların sayı artıb. Belə də olsa, nəsə sualınız olsa dediyim kimi kommentariyədə bildirin. İmkan tapdıqca cavablandırmağa çalışacağım. Kanalımıza da abunə olmağı unutmayaq. Video baxdığınız üçün bir də ikisə təşəkkürlər. Üzr istəməz olsa bir dənə pulun çıxartmağı qaldı. Əsas məsələ payment bölməsi var burada. Ora daxil olursunuz. Payment bölməsində belində 10 dollar artıq olanda sizin belə deyim də hesabınıza ödənilir. Burada mənə göstərək hal-hazırda mənim heç bir belə deyim də paymentim yox. Yəni setting bölməsinə daxil olaq. Setting bölməsində əziz dostlar burada payment metod var. Payment metoda da daxil olursunuz. Burada müxtəlif bölmələr var. Gördüyünüz kimi Payer var, Bitcoin var, Skrill var, Netelləri var, nə bilim. Bitcoin və məsləhət görürəm ki, Bitcoin və yaxud da ki, Skrillə çəkə bilərsiniz. Əsasən Bitcoin məsləhət görürəm. Burada tutaq ki, hansı tutaq ki, Bitcoin-dən istifadə edirsiniz, Bitcoin seçirsiniz, Bitcoin adresinizi qeyd edirsiniz və update payment metodu yazırsınız. Və 10 dollar olanda balansınızda artıq burada payment bölməsində göstəriləcək ki, sizə 10 dollar göndərildi. Dediyim kimi setting bölməsində daxil olursunuz və burada hansı metoddan istifadə edirsinizsə, nəmin elə insan var Payer-dən istifadə edir, elə insan var Skrill-dən istifadə edir və s. Sizə sərf eləyən metodu seçirsiniz, yadda saxlayırsınız ki, mənim balansımda 10 dollar olanda mənim pulumu həmin adresə göndər. Belə dostlar, bu qədər, yəni bu yaddan çıxmışdı deməyə bəyək. Bunu da yaxşı yadıma düşdü dedim. Belə, yenə dediyim kimi, kimsəniz sualı olsa, kommentarda bildirsin. Video baxdığınız üçün bir də ikisə təşəkkürlər. Sağ olun.